Danışır Maçkala, akşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrən Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Bugün aprel ayının 2-si Respublika rəhbəri Ramazan Abdullatipov açıq hakimiyyət formatında Respublikada kənd təsərrüfatının inkişafı, ərzaq təhlükəsizliyi mövzusunda canlı yayımda müvafiq sahəli suallara cavab verəcək. Televiziya efiri çərçivəsində Ramazan Abdullatipov internet vasitəsilə Respublika rəhbərinin rəsmi saytına, Instagramda səhifəsinə daxil olmuş suallara cavab verəcək. Bundan əlavə 8-966-769-05-41 nömrəli telefona zəng vurmaqla sualları səsləndirəcək. Mümkün olacak. Beləliklə, proqram aprel ayının 2-si bugün saat 19-da RGVK, GTRK, Dagistan, Rusiya 24 televiziya kanallarında, eləcə də RGVK, Dagistan saytında nümayiş etdiriləcək. Respublika rəhbəri Ramazan Abdullatipov Kazbekov rayon başçısı vəzifəsini icra edən Hacı Murad Musayev ilə görüşüb. Söhbət gedişində rayonda mövcud cari problemlər və onların həlli planları diqqət mərkəzində durub. Musayevin sözləri ilə munisipalitetdə yollar təmin edilir, enerji və su təminatı üzrə proqramlar tətbiq olunur. Məktəb və uşaq bağçalarının yerləşdiyi binalar qaydaya salınır. Cari il Kazbekov rayonunun 11 yaşayış məntəqəsində nümayəndəli yığıncağa və munisipalitet başçısına seçkilər keçiriləcək. Ramazan Abdullatipov rayon rəhbərliyinə müraciət edərək seçkiləri müvafiq qanun çərçivəsində şəffaf aparmaq barədə tapşırıq verdi və rayon yığıncağına namizədlərin siyasi formalaşdırılarkən burada məskunlaşan bütün xalqların nümayəndələrini nəzərə almağı tövsiyə etdi. Kazbekov rayon başçısı vəzifəsini icra edən Hacı Murad Musayev Respublika rəhbərinə vergi yığını həcmləri ətrafında da məlumat verdi. Ötən il rayonda planlı tapşırıq 99% yerinə yetirilib. Verginin bəzi növləri üzrə isə hətta artılmış şahid olunur. Ramazan Abdullatipov rayon başçısının hesabatından məmnun olduğunu bildirdi. Bununla yanaşı vergi bazasının kiçik və orta biznesin torpaq sahələrinin qeydiyyatı hesabına genişləndirilməsi zəruriliyini də vurğuladı. Respublikanın Mədəniyyət Naziri Zarema Butayeva İqray Duşa 11-ci Beynəlxalq Xalq Çalğı Alətləri İfaçıları Festivalında iştirak məqsədi ilə Dağıstana gəlmiş məşhur musiqi incəsənət xadimləri ilə görüşüb. Tədbir Böyük Vətən Müharibəsində qələbənin 70 illiyinə həsr olunur. Əlavə edək ki, İqray Duşa layihəsinə Respublikanın şəhər və rayonlarında musiqi alətlərində ifaçılığın qorunmasına yönəldilmiş bir sıra tədbirlərin tətbiqi daxildir. Xəbər verdiyimiz kimi, aprel ayının 1-dən ölkə ərazisində hərbi xidmətə yaz çağırışı baş alır və çağırış iyun ayının 15-nə dək davam edəcək. Respublikanın hərbi komissarı Dayit bəy Mustafayevin məlumatına əsasən cari yaz çağırışında 40 mindən artıq gənc çağırış komissiyalarına dəvət ediləcək. Hərbi xidmətə isə 1300 respublika vətəndaşı yola salınacaq. Onlar Maşqalada toplanış məntəqəsində gərəkli hər şeylə və ərzaqla təmin olunacaq. Hər çağırışçıya ünvanlı bank kartası və xüsusi fərdi elektron kartı veriləcək. Bu kartları çağırışçılar hərbi xidmət müddəti başa çatan edək və onlar təqaüdə çıxan edək qorumalı olacaqlar. Belə ki, müvafiq kartlarda hərbi xidmətdən başlamış bütün istiqamətlər qeydə alınır. Bu, bir növ vətəndaşın informasiya massividir. Dağıstanlılar hər 4 hərbi dairədə, o cümlədən Şimal Dənizi, Qara Dəniz, Sakit Okean və Xəzər donanmalarında xidmət keçəcəklər. Rusiya Fövqəladə Hallar Nazirliyinin Dağıstan üzrə Baş İdarəsində Respublika Hökumət Sədrinin müavini Ramazan Cəfərovun sədrliyi altında Dağıstan Hökumətinin Fövqəladə Halların xəbərdar edilməsi və aradan götürülməsi, yanğın təhlükəsizliyinin təmini üzrə komissiyasının müşavirəsi keçirilib. Tədbirdə bütün nazirlik və idarələrin nümayəndələri müvafiq sahəli mütəxəssislər iştirak etmişlər. Dağıstanda Terek çayı daha çox daşqına məruz qalan obyektlərdən biridir. Daşqının negativ təsirli ərazilərinə Babayurt və Kizliyar rayonları daxildir. Daşqından mühafizə üzrə tədbirlərin tətbiqi çərçivəsində aparılmış yoxlamalar gedişində 4700 metrdə 21 daşqının baş alma ehtimalı sahələri üzə çıxarılıb ki, onun da 4400 metri Babayurt və 300 metri isə Kizliyar rayonundadır.
Hadiselerin qeyri münasib gedişində 30.700 nəfərin yaşadığı 26 yaşayış məntəqəsini su basa bilər. Buna yol verməmək məqsədi ilə tərkibində 27.198 mütəxəssisi olan 2593 ədəd texnikaya 36 üzgüçülük vasitələri və 2 ədəd aviatexnikaya malik funksional və ərazi sistemləri təşkil olunub. Əhalinin mühafizəsi məsələləri önəmlidir. 3 dəfə olimpiya çempionu Aleksandr Karelin Dağıstanda keçiriləcək yeni yetmələr arasında Yunan-Roma güləşi üzrə Rusiya birinciliyində iştirak edəcək. Yarışlar cari il aprel ayının 10-undan 12-sinə dək Kaspiyskdə Əli Əliyev adına İdman Sarayında keçiriləcək. İdman bayramında Rusiyanın bir sıra regionlarından 300 ədək idmançı iştirak edəcək ki, onlar da regional yarışların qalibləridir. Çoxları nüfuzlu beynəlxalq yarışlarda Avropa və dünya səviyyəli yarışlarda uğurla çıxış etmişlər. Siz xəbərlər buraxılışını dinlədiniz.